Bəs yaxşı uşaqlıqda kubik rubik necə yığmısan yoxsa yox? Ya kubik rubik yığmamışam. Mən yığmışam. Maşın oynayırdım və xüsusilə mən hətta maşınlar hədiyyə olmuşdu və o vaxt yadımdadır da belə bir adını çəkməyəcəm o şokoladın, o yumurta şokoladların içərisində oyuncaq sürprizə. Onu düzmüşdüm mebeldə bax belə-belə götürdüm onları oynayıb. Sənin nə kolleksiyan var idi? Düşünürəm bu bütün bizim o nəslin, bəli, nümayəndələrin hər birində o kolleksiya olub. Amma indiki nəsillərdə baxsa uşaqlara kubik rubik də heç də az. Amma yaxşı bir şeydir kubik rubik. Mən sənə deyim ki, o fiqurları qırmaq, orada beyin də işləyir. Səşə əl məşğul deyil. Bu da beyin də əqli və fiziki məşğuliyyət var. Baxaq, onunla bağlı sücət hazırlanıb. Görək, əməkdaşımız nələrə toxunur. Əvvəllər sehirli kub kimi tanınan kubik-rubik adlandırdığımız əşya əslində rubik kubudur. Bu mexaniki tapmacanı 1974-cü ildə macar heykəltaraşı və mimarı Erno Rubik ixtira edib. Müxtəlif sayda xaricdən görünməyən oxlar ətrafında fırlanan 54 ədəd rəngli plastik kubdan ibarətdir. Hər bir tərəfindəki 9 kvadrat altı ağ, sarı, göy, yaşıl, qırmızı və narıncı rənglərdən biri ilə boyanır. Oyuncu kubun tərəflərini elə fırlatmalıdır ki, hər bir tərəf eyni rəngli kvadratlardan ibarət olsun. Bugünkü müsahibim Rubik kubunu sürətli yığmaqla yanaşı onlardan kolleksiyada toplayır. Hal-hazırda əlində tutduğum kubik-rubik 3x3 ölçülü kubik-rubikdir. Bundan balaca 2x2 ölçülü kubik-rubiklər var və bu say 21-20-yə, oradakı qıda çeşidlər müxtəlifdir, artır. Müxtəlif forma və ölçüdə olan çox çeşidli bu əyləncə vasitəsinin istifadəçilərinin əsas hədəfi onu tez bir zamanda düzgün yığmaqdır. Bu məqsədlə də fərqli üsullar tətbiq olunur. Müsahibim hətta gitarada ifa edərkən də rubik kubunu yığmağı bacarır. O, bu işlə uşaqlıqdan hobi kimi məşğuldur. Rubik kublarından hətta portret və peyzajlar da düzəldir. Buradakı hər çevrilişlərin adlandırmaları var. Məsələn, sağ tərəf R deməkdir. Üst tərəf U, sağ tərəf R, U, R, U və R. Sonuncu mərhələnin algoritmasını edir. Kubik-rubikimizi əldə edirik. Amma buna qədər 8 mərhələ var. 8 mərhələdə isə müxtəlif düsturlar və algoritmalar tətbiq etmək lazımdır. Bunları bilmədən həqiqətən kubik-rubik yığa bilmək mümkünsüz. Rubik kubunu yığmağa yeni başlananlar üçün daha sadə formada olanları yığmaları məsləhətdir. Bunun üçün müxtəlif proqramlar da mövcuddur. Gülnaz Hacıyeva, Emin Əhmədzadə, Teli Səhər.